Salam dostlar, kanalıma xoş gəldiniz. Bu gün sizlərlə Clash Royale oynayacağıq. Clash Royale-də tək-tək savaş və yaxud da 2-2 savaş elədik. Bu arada distansa bağış kart istəyə gəlib. Bu əfsanəni açmaq istəyirəm. Görəsən burdan nə çıxacaq da. Həvəslənmişəm. Ona görə də bunları eləmək lazımdır. Deməli deyir ki, 1-1 və yaxud da 2-2 savaşlarda 10 dənə zəfər elə, 8 dənə tutam, 2 dənə eləməliyəm. Gəl 2-2 eləyək. Görək kimlə savaşıq. Qolim dəstəsdir bunda. Mən də qalım. Tutduq, birinci savaşı. Allah. Söhbətdən ayrıldı. Həmin çağ adamdır. Əla qarşısını aldı. Amma çətin biz buladı da. Dedim də. Əla girdim bizdə. O nə işləyir onu? Aha. Of. Thank you.
Savaş. Yox. Girə bir savaşa. Spesi. Bu nədir? Oyca, bu da sözün qalın. Qəşər bir şey deyil. Çox pis bıraqdı onu. Ay, daa, atam var. Burada udmaq şansımız var. Bilirdim daha başlayacak. Bura kimi gəlmişəm, sən mənə gedin. Ay da, bu da bildi mi? Ne bu? Gəlin birə bir savaş eləyək. Çünki uçsaq iki dənə görəvimiz başa çatır. Ona görə əl olacaq. Gözləmədən girək. Ay, çox. Saldı. Ay,
İndi balonu gözləyik ki, gəlsin, bu yüzdən girək balona. Belə. Dostlar, video çox uzun olmasın deyə mən bəlkə stoplatdım. Mən stoplatdım, onu tutarım, gəlirəm. Dostlar, heç heçə qaldı boyun. Udma ehtimalımız çox idi. İmkan vermədi. Ebi yox. Bir zərəsi tamamlandı. Oha, 9000-ci. Allah. Nəysə dostlar, sağ olun, salamat qalın. Gələn videolarda görüşənə dək.